Azərbaycan Respublikası Mərkəzi Bankının İdarə Heyətinin 28 aprel 2020-ci il tarixli qərarı ilə Atabank ASC və Əmrahbank ASC-nin bank fəaliyyətinə aparılması üçün verilmiş lisenziyalar ləğv edilib. Əmanətlərin sığortalanması haqqında Azərbaycan Respublikası qanununa uyğun olaraq Atabank ASC və Əmrahbank ASC-də sığorta hadisəsi günü 28 aprel 2020-ci il müəyyən edilib. Əmanətlərin sığortalanması fondunun himayəçilik şurasının qərarına əsasən Atabank ASC və Əmrahbank ASC-də qorunan əmanətlər lərin kompensasiyalarının verilməsi üçün Agentbank qismində Kapitalbank ASC seçilib. Atabank ASC və Əmrahbank ASC-də qorunan əmanətlər üzrə kompensasiyalar nağdsız qaydada Kapitalbank ASC-nin adlı debet kartları və xəzri sürətli pul köçürmə sistemi vasitəsilə ödəniləcək. Əmanətlər əmanətlərin tam sığortalanması haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq kompensasiya olunacaq. Kapitalbank ASC-nin filial şəbəkəsində əmanətçilərin sıxlığının yaranmaması, kompensasiyaların sistemli şəkildə ödənilməsi və vətəndaş və mə mulluğunu təmin edilməsi üçün qorunan əmanətlər üzrə kompensasiyalar 2 mərhələdə qaytarılacaq. 1 iyun 2020-ci il tarixindən başlayaraq Atabank ASC və Əmira Bank ASC-də 30 min manat ekvivalentlinədək olan əmanətlər üzrə Kapitalbank ASC-nin filiallarında ərizələrin qəbulu və kompensasiyaların verilməsi. 1 iyul 2020-ci il tarixindən başlayaraq 30 min manat ekvivalentindən yuxarı olan əmanətlər üzrə Kapitalbank ASC-nin filiallarında ərizələrin qəbulu və kompensasiyaların verilməsi. Əmanətçilərdən kompensasiyaların alınması üçün Kapitalbank ASC-nin müvafiq filiallarına müraciət edərkən kompensasiyaların ödənilməsi prosedurlarına uyğun olaraq əmanət müqaviləsini, əmanət kitabçasını, əmanətin sahibliyini təsdiq edən digər sənədlərin və şəxsiyyəti təsdiq edən sənədin təqdim olunması xahiş olunur. Qorunan əmanətçilər ərizə formalarını 1 iyun 2020-ci il tarixindən etibarən Kapitalbank ASC-nin müvafiq filiallarından və internet saytından əldə edə bilərlər. Kompensasiyaların ödənilməsi ilə bağlı Kapitalbank ASC-nin müvafiq filial şəbəkə sı barədə əlavə məlumat veriləcəkdir. Qorunan əmanətçilər hesabdan çıxarışları 20 may 2020-ci il tarixindən ləğv prosesində olan Atabank ASC-nin Bakı şəhərində yerləşən filialları üzrə Şəmsi Bədəlbəyli küçəsi 102 ünvanında yerləşən baş ofisi, digər şəhər və rayon filialları üzrə isə bankın müvafiq filiallarına, ləğv prosesində olan Əmrahbank ASC-nin Bakı şəhərində yerləşən filialları üzrə Xocalı prospekti 36A ünvanında yerləşən baş ofisindən, digər şəhər və rayon filialları üzrə isə bankın müvafiq filiallarına nəldə lər. Əmanətlərin sığortalanması haqqında Azərbaycan Respublikasının qanununun 28.3-cü maddəsinə əsasən Əmanətlərin sığortalanması fondu əmanətçilərin ərizələrini kompensasiya ödənışı haqqında bildirişin ilk dəfə dərj edildiyi gündən başlayaraq bir il ərzində qəbul edir. Müzik